Ulu Öndər Heydər Əliyevin anadan olmasının 150 ilə əlaqədar olaraq YAP tərəfindən Goranboy rayonunun Xoylu kəndinə 100 ailə üçün yeni su xətti çəkilib. Açılış mərasimində kənd sakinlərinin uzun illər susardan əziyyət çəkdiyi vurğulanıb. Yeni çəkilən su xətti isə sakinlərin qarşılaşdıqları problemin aradan qaldırılacağını deyir. Məktəblilərin ifasında Ulu Öndərə həsr edilən şeirlər səsləndirildikdən sonra su xətti istifadəyə verilib. Yolunuz bitdi. Bizim su problemimiz var idi, müraciət elədik. İndi bak qoyuldu, hamımızın həyatına bu su gedir. Evlərdə su yox idi, indi çox yaxşı olacaq. Saatla müəyyən vaxtlarda veriləcək cəmaata, cəmaat həmin sudan səmərəli istifadə edəcək, itkiyə yol verilməyəcək. Goranboy rayonu ərazisi üzrə 15 kənddən artıq Yeni Azərbaycan Partiyasının dəstəyi ilə həyata keçirilmişdir və belə tədbirlərdə həyata keçiriləcək.